Kardeşim silin gözlerden yaşın, yoksullara ulaşın Ramazan bereketi. اللهم ارزقني فيه رحمة الأيتام وإطعام الطعام وإفشاء السلام وصحبة الكرام وبتغنك يا مجال آمنين آمين يا ربي. Türkmen Uydu kanalından Ramazan uz hayırlı olsun, bereketli olsun. Bereket, Ramazan Bereket programında yepyeni bir bölümüyle karşınızdayız. Bugün Musalla bölgesinde bir aileyle iftarımız açacağı. Gördüğünüz gibi Musalla'nın firkesi yanında durmuşuq. Şehit Necdet Qocaq bölgesinde, firkesinde. Aynı vaxta gideceğim pazarlığımız yapalım. Ama ardından sizlerden geçen ailemizden iftarımız açalım. Ramazan bereketi. Kardeşim silin gözlerden yaşın, yoksullara ulaşın Ramazan bereketi, yoksullara ulaşın. Ramazan bereketi. Gördüğünüz gibi geldik ailemiz yanına, ailemizin durumu zahmetli. Ebeğimiz ayağında hastalık olubdu, ki cerahat verir, kurt olubdu. Musalla bölgesinde otururlar. Hemen bekletmeyeyim sizi. Geçen ailemiz yanına iftarımızda zaten azamıza çok az vakit kaldı. Ama ailemizden bir sohbet edelim, sonra iftarımızı açalım. Ramazan bereketi. Şimdi de gördüğünüz kimin geçtik ailemiz yanına. Tabii ki ailemiz, ebeğimizin durumu, ayağı, iki ayağı kesildiler, ayağı yenilibdi. Sizinle daha fazla sohbet edin, ebeğimizden dinleyin. Ama bu program bugün halkası Arap dilinden konuşacak. Çünkü ebeğimiz Arap'dı ve onun için bizim zaten fark yoktu aramızda. Geçen Ramazan Kerim. Ramazan Kerim, aleyna ve aleyhi mutlu. Selamünaleyküm, şahbarkum. والله الحمد لله الله يستر عليكم ان شاء الله يا رب. شويه فهم للمشاهدين انه شلون صار هيك رجلكم وشلون حالتكم؟ والله اني حادث سياره. حادث سياره دا سنين فراحت اثنين رجلي بيها. صار شكت على هاي؟ والله فتره طويله. وهسه هم صار عندي التهاب.
وهم يريدون يقصوها من فوق لأن تكاليف عملية معنا اثنينات المقصوصة. نعم زين. وهاي صاير هسه بيها التهاب، هم عملية سويت قصوا 3 سنتيمات جديد يعني جديد. اي نعم. شوف كانون بيدك موجود. نعم داخذ هسه عليها علاج ورحت لبغداد على مود يسوي لي عملية، بدال ما يقصوها رادوا مني 4.5 مليون والله ما عندي إمكانية. رجعت اللي عندي كان عندي دبيته، هل قدرت عليه؟ لبيته بس إمكانية ما ظلت لي لأن العلاج كلش غالي، الأبرة الوحدة 40,000. حتى يمكن ما تقدر تشتغل على هاي الحالة. لا ما أقدر بعد. شلون هاي الأدوية شلون تجيبهم؟ والله من أهل الخير اللي كان عندي يعني سويت دبيته، الباقي هسه اللي دا أحتاجه والله ناس أهل الخير والمنطقة مالتنا ما تقصرهم، والله يطيهم ويجازيهم خير إن شاء الله. شكرا. إحنا قناة عراقية تركمانية إن شاء الله اليوم يومكم اللي يجي من إيدنا ما نقصر وياكم. تسلمون تسلمون. شمد دا جودغوسكي من أبي مزندور من صاني سجدان مسك أياغ يوق بننا أول إشتر دا أما ونو صورة حادثة صايرة عربة حادثة سنان أغيبتا أياغلار قال ميبتا عين وقت أبلامزن دا بير أياغن دا بير سورنا واردا همم جيشاغن أبلامزن صحباتمزا قالم بزنا رمضان بركات. شمد دا جيشاغن أبلامزن صحباتمزا رمضان كريم حياتي. علينا عليكم إن شاء الله يا رب بالصحة والعافية. شلونكم شخباركم؟ والله الحمد لله عايشين على الله الحمد لله والشكر. الحمد لله. حياتي ممكن تحكي للمشاهدين هسا يشوفوك بهاي الأيام المباركة إنه تحكين عن وضعك وعن رجلك؟ والله أنا وضعي عماتين يعني إن شاء الله ولادية سويت عملية ما نجحت قصوا رجلي وعندي رجلي الثانية عماتين أعاني من عتها ما عندي إمكانية سوى عملية يعني من شغلة ولادية من ما تقدر يعني لا مو يعني ذاك المشي القوي ما أقدر يعني بالبيت شوية شوية لا ما قالوا ليش مثلا بالعصا تقدرين تمشين أو بالشي بالعربانة عندي عربانة يعني أمشي بيها بالبيت أساعد نفسي أساعد زوجي أنا هذا كله ما مهتمت لك بس مهتمة يعني شغلة الزوجي يعني صعبة حيل لأن شنو يحتاج عملية 4 ملايين وما عندنا إمكانية وأنا أناشد كل إنسان خير أناشد أهل الغيرة يعني يساعدون بس زوجي أنا باريد كل شيء أنا أناشد كل إنسان خير أناشد أهل الغيرة يعني ساعدوا بس زوجاني بارد كل لأن الظرف حال يعني إذا يقصوا رجلة مرة ثانية صعبة حال ورجلة ثلاثة القاصي وما بقينا كل شيء يردون من عندنا عملية 4 ملايين ما عندنا إمكاني والعالم ده ساعدنا كل علاجات كلها علاجاته غالية وكلها أوبر وماكو نتيجة إلا عملية ببغداد وما عندنا إمكانية أناشد أهل الخير أناشد أهل الغيرة أناشد تكون إنسان بقلبه رحمة ينظر لحالتنا إحنا ناس معوقين وإيجار قاعدين والله شاهد العالم تعطف علينا وما عندنا كل راتب من الدولة حتى راتب ما عندنا اثنيناتنا معوقين وإحنا ما عندنا راتب يعني بزعنا والله من الحياة بزعنا ناشد الناس الخيرة تباوع الحالنا اللي يريد يدخل بيت الله بينا اللي يريد يدخل الحجة بينا والله العظيم إن شاء الله إحنا برنامج بركات رمضان قناة عراقية تركمانية اليوم يومكم ما نحب نشوفكم هيك دموعك غالية علينا حياتي إن شاء الله اللي يجي من إيدنا ما نقصر مشاهدين من أنا يشوفون حياتي تسلمين ومشاهدين راح يشوفون وأهل خير هواية إن شاء الله أهل الخير ينظرون لحالنا ويساعدونا بس ينقذون زوجي بس ينقذون عمليته 4 ملايين يعني هي بس هاي ينقذوها والله ما أريد كل شيء اللي عرفت بيتكم يمكن إيجارها إيجار والله 125 بعد هاي الإيجار والأدوية شلون والله العالم أهل الخير ده ساعدنا الجوارين هماتينا ما مقصرين ويانا بعد انت مثلا كشغل هسه رمضان حاليا شلون تطبخين شلون تسوين عندي جهال اختي وياي ده يساعدوني بالبيت ما عندك جهال يمكن لا ما عندي عندنا ولد واحد وماتينا الشلة الرباعية معمته
Sayın seyircilerimiz, gördüğünüz gibi ablamızın durumuna, aynı vaxtda ebeğimizin durumuna ayağın hadisə uğrayıbdı. Ayağını icbari olublar kəsdilər özünü. Aynı vaxtda deyiblər özünə Bağdatda əməliyyatı vardı, amma fazla kəsilmək istər. Yəni də əməliyyat oldu 4 milyona. Yəni bunların imkaniyyətləri az olduğuna edə bilmirlər, çox zəhmətdir. Aynı vaxtda ablamız uşağı yoxdur, işte ev işi, özünüz, bizsiz, arvad nə zəhmətdir. Bir şey yapa bilmir. Bir bacı uşaqları vardı, onlar yardım etdilər özünə. Biz zaten gəldik, gördük. İki tane bir oğlan kız vardı, bəs kaldırırlar eşeğe meşeğe koyurlar yemek falan, bəs yardımcı olsalar dayızalarına, yani görürsünüz ne zahmet hayat yanlarında. Buradan xeyr sevən insanları deyərik, əgər həz edirsəniz ablamızı, əbimizin əməliyyatında durarsınız özlərdən, sadece 4 milyon istəyir, çox döyük, yani insanlara göre çoxdur, ama xeyr sevən insanlara göre çox döyük, edə biz siz yanımızda durarsınız, ekranda numaramız çıxır, həz edirsəniz bizi arayasınız, biz sizə əbimizin numarasını veririk, siz özünüz gəlin görün buranı, ama biz sizə amanatı yetiririk, aynı vaxtda biz kusur koymarıq sizden. Biz de Ərəqiyə Türkmaniyə qanadı inşallah buradayıq, elimizden geldik, kadar özlerden kusur koymarıq. Şimdi de geçen bir kısa bir araya, çok az kaldı iftarımızda, azanımız zaten okuyacaktı. Geçen sıframız hazırlayalım bir kısa bir araya, ardından sizlerden buluşalım. Ramazan bereketi. Azanımız da oxudu, iftarımız açığın, bir dəvuz kimin ablamızın ayağı olmadığına bir köşədə tabla qoyduq özü için, yemağın ora qoyduq. Geçəğin həmin əbimizdən iftarımıza, tifadalım. Başlayın. Bismillahirrahmanirrahim. Ramazan bərəkəti. Allah orucularımız kabul olsun, dualarımız kabul olsun, sayın seyircilerimiz, iftarımız açtık şimdi de geçerken, şirinliğimiz yağın. Aynı vaxta teşekkür ederim, Qasaba Toma Şuriyat Axavoyunun kebabını əsik etmedi bizden, turşu tabaqda həm zərfini, həm turşusunu əsik etmedi sıframızdan. Aynı vaxta da Hələviyyə Cənnət şirinliğini əsik etmedi bizden, Şərqət Qarvançı içirəkimiz hapsi özlərindən idi, zərflər de əsik olmadı bizden. Mol Family bizimle kusur koyma sələqi dəyədə 30 gün boyunca ailələrimizin yanında durdu. Aynı vaxtda bakalet family mall meyvelerini əsüq etmədi, rəngli-rəngli meyvelerini sıframızdan əsüq etmədi. Şimdi də geçəğin ağzımız şirinlətdirəğin əbəyimizdən. Tifadal. Gördüğünüz kimin əbəyimizin durumunu ki, ayaq yox. Ablamız da aynı vaxtda bir ayağı kəsilmiş, çox zəhmətli çabalamaqları, işləməkləri. Bu dam kiradır da, yəni onun da üzərinə necə kira verilir, necə özlərini, yaşamaqlarını, məişələrini. Koyun əbeydən daha fazla anlayağın durumlarını, daha fazla yetişdirsin bizə. Həni müşahidinə bil bənaməc rəhi şufuq, idə trid, digul humşi əv münaşədə. Allah, lidə naşid, əvvəl vaxəd, vəsir rəayəl iştimaiyyə. أولا ينظر لحالتنا، نحن اثنين معوقين. يعني ما نريد شيء أزيد من حقنا. ما طالب من طلبه بشيء أزيد من أنه يرجع رواتبنا. زين. كل ما يحشون ينفتح التسجيل الجديد على أساس ما شمول جديد. شو وقت ينفتح؟ يعني أهل المعوق يبقى ينتظر لحد ما ينفتح شو وقت؟ لا هي سنة، لا هي سنتين. يعني كلها تأخذ سنين، يعني معقول المعوق يبقى ينتظر على مود 50,000 أو 100,000 كل هالوقت هذا؟ ليه؟ شنو السبب؟ Sayın seyircilerimiz, gördüğünüz kimin əbimizin durumunu. Aynı vaxtda biz buradan münaşədə edirik bütün görənləri, bizi əbimiz gedir Bağdatda dillər özünə, sizi səkanınız Kərkükdə demək, Kərkükdə yapar sözünü. Aynı vaxtda gəlir burada Kərkükdə edir özünü, dillər özünə sizi ilə dəvuz Bağdatdır. Əbimiz bilmir necə harda yapsın özünü, əvvələ qalıbdır. Bir küçük bir rətib belə haqlarını belə ala bilmirlər. Özü də, işi də aynı vaxtda bir ayağı yoxdur, bir tək ayaqdandır, aynı vaxtda heç bir rətibləri yoxdur. Necə bunlar yaşayacaqlar, necə olacaqlar? Əgər biz həz edirik buradan görürsələr bizi, bizim əbimiz üçün bu rətib mövzunun həll olunsa, əlaqəli bir küçük bir rətib yardım olsa özlərinə. Ablamızla geçəyən söhbətimizə çox vəkil etməyən sizi. Şimdi bir qısa bir aradan sonra.
رمضان بركاتي. Şimdi de bir kısa bir aradan tekrardan sizlerden ya geçen ablamızdan sohbetimize. Abla hayati şunu münaşidatı çöhne ehli müsaade şufun et. والله أنا ناشد الناس الخيرة اللي تنظر لحالنا لأن الحكومة ما قاعد تستجيب لنا، يعني إحنا معوقين وحقوقنا ضايعة. إحنا كنا ناخذ 50,000 قطعوها علينا اثنيناتنا، أنا صارت 3 سنوات وزوجي صار له 5 سنوات قاطعين راتبة، ما بقى عندنا بس الناس الخيرة اللي ناشدها بس هي تنظر لحالنا وتساعدنا. والله سوى عملية زوجي بمستشفى آزادي، كل العلاجات يومية 25,000 بس الأوبر. خلف الله على الناس الخيرة هي اللي ساعدتنا. الدكتور سوى العملية ما أخذ حقه، قال بس أنتوا عليكم الباقي، الباقي كل العلاجات من عندنا، المغذي من عندنا، الأوبر من عندنا، وهسه يحتاج 4 ملايين ما عندنا. بقت مناشدتنا من الله والناس الخيرة تساعدنا وتنظر لحالنا، ما عندنا كل أحد. Gördüğünüz gibi sayın seyircilerimize ablamın durumunu, ebeğimiz aynı vakitte ameliyata ihtiyacı var, 4 milyon. Riaya ratibi kesilip özlerinden, bundan evvel 50 binler almışlar. Aynı vakitte icraat isteyipler özlerinden, Bağdat'la olduklarına, uyladılar Bağdat olduğuna, burada köküt destekbal olunmur. Aynı vakitte Bağdat'a gelirler özünü diller, illa Bağdat'a gelirler özünü diller, illa köküt eder sözünü. Evvel ortada kavla bir millet herden olsun. Buradan bizi görenler insanlar, her seviyen insanlar, haz edirse öz ebeğimize yardımcı olasız. Bizim numaramız çıkar ekranda. Araya biz siz bizi, ablamızın, ebeğimizin aynı vakitte numarasını veririk size. Siz özünüz gelin, amanatınız, elinizden yetirin. Buradan da bütün seyircilerimize deyelim, eğer yardımcı olabilirse öz ebeğimize riaya rətibini döndersin bir şekilde. Kusur koymayın ebeğimizden bu bereketli günde zaten bir ecretiniz 10 ecir sayılır. Şimdi de geçen bir kısa bir araya girse on insanlar bizimle amanat gönderebilir. Onu sahabine yetirin. Ama bir kısa bir aradan sonra. Ramazan bereketi. Hristiyan insanlarımız bizimle amanatı gönderdiler. Bir gün de geldik sahabına yetirin amanatı. Fa'al khayr eskitesin. Allah yuvaffaq inşallah ve yec'ale mizan hasanatı ya Rabbi. El mühendis. Allah yuvaffaq inşallah ve yec'ale mizan hasanatı. Mutalib du'a lil merhum ve mevtü muslimin. Allah yerhama ve yec'ale meskana hacjen inşallah. Ala Türkiye 100 dolar. Allah yuvaffaq inşallah ya Rabbi. Türkmen eli WhatsApp grubu çentin nakşa ve rağat köprü. Tabii ki çok teşekkür ederiz. Her bizim yanımızda kusur koymayız. Allah ya Rabbi. Sarı Kehye. الله يحفظهم إن شاء الله ويرزقهم يا رب العالمين. زكاة أبو يوسف. يجعل واصل إن شاء الله رب العالمين. محمد كمال ماردان هولندا. الله يوفق إن شاء الله ويرزقهم. ركن الدين الأسرة والمفقودين. الله يوفقهم إن شاء الله يا رب. اتحاد صناعة كركوك. الله يوفقهم ويرزقهم إن شاء الله. مشتر محمد الله يوفقه ويرزقه يا رب العالمين. نطلب الدعاء منكم ومغفرة من الله المرحوم الله قاسم شاكر. الله يفرجهم إن شاء الله ويجعل مسكنهم الفردوس الأعلى. المرحوم جمال تزخور ماتضا الله يرحمه ويسكن فسيح جناته. أم عباس تزخور ماتضا الله يرزقه إن شاء الله يا رب العالمين. كرم الوالدين بلاوة الله يحفظه يا رب العالمين. شركة كروانشي المشروبات الغازية الله يحفظهم ويرزقهم إن شاء الله. بولق محلاسه الله يحفظه ان شاء الله يا رب. محل صارك هي ده هجره الله يرزقهم ان شاء الله يا رب ويحفظهم. فهمي الشريف ابو عبد الله الله يحفظهم يا رب العالمين الله يحفظهم. مرحوم بهيجه احمد كباشكي الله يرحمها الله يرحمها. مرحوم نجات عبد الغني ام نور الله يرحمها ويجعل مسكنها فردوس الاعلى ان شاء الله. مرحوم صالح شريف ابو ايات كيكته الله يرحمه ويجعل مسكنها الجنه. مرحوم اكرم احمد دجت وصخور ماتضا الله يرحمه. مرحوم حجي شريف علي الشيخاني كيكته الله يرحمه يا رب العالمين الله يرحمه. بدري حقي ولي تصخور ماتضا الله يحفظهم ويرزقهم إن شاء الله. رحمة لحاجة مكية غضر كباش كيكتا رحمة لعبد الله عيسى منير بغداد الله يرحمه. رحمة لأحمد محمد كباش كيكتا ألف رحمة على روحهم يا رب العالمين. أميد عبد الباسط هذه خيرات رمضان الله يجعله واصل إن شاء الله. نطالب الدعاء والترحم على روح مهندس أديب الله يرحمه الله يرحمه. ترشي طباخ الله يحفظهم ويرزقهم إن شاء الله. أبو حسين
الله يحفظه يا رب العالمين، الله يرزقهم حلوياتهم وعجن الجنة، الله يحفظهم ويرزقهم إن شاء الله. تبي كي بقى رادا بزم عراق لا بقولون كندا ديو جندار بلا روزن عين وقت تشوق تشكر دا خير إيل قصر قومي بلا الحج نجم الدين بيات لي يولي دن جندار بلا أما ناتوزي يترغ بالسحابنا كندا تورينتو برقاسنا فعل خير عضنا الله يحفظه ويرزقه إن شاء الله يا رب. كندا تورينتو فعل خير عضنا الله يحفظه بجانب محمد. كندا تورينتو فعل خير عائلة نجار الله يحفظهم ويرزقهم إن شاء الله. كندا هاملتون فعل خير أرول أضنا الله يرزقهم إن شاء الله يا رب. كندا هاملتون فعل خير عائلة شهيد الله يحفظهم إن شاء الله، الله يرزقهم ويبارك بهم إن شاء الله. ممنونة من عتم وممنونة كل إنسان اللي ساعدنا ووقف ويانا حياتي، وأناشد الناس الخيرة اللي تنظر بحالنا، أناشد دكتور، أناشد أي دكتور يتكفل بعلاج زوجي، إلا أن العلاج كلش غالي والله ما نقدر نشتري. بارادا gördüğünüz gibi insan seyircilerimiz aynı vakta çok teşekkür eder. Her sevin insanlar bizimle kusur koymadılar. Aynı vakta da Sadret Üstura Doktor Muhammed bizimle kusur koymadılar. Mana ilacını tevfir etti. Biz ablaya rakamı verir sonra arasın ilaçlarını, darmanlarını hepsini teklif etsin. Hayati bizimle olduğu insanlar Kanada'da alakalı bulunan bizim gördüler durumumuzu. Hacnedemediğim bayatlı yoluyla telefon açtılar. Gördüler bizim ablamızın, ebeğimizin durumunu. Aynı vakta bir yardım olarak bizimle amanat gönderdiler. Onu da ablamıza verağın bu zariflerden fazla. Kanada Torinto muhabbir khair ve fa'al icar şahreyn. Memnunum min ande ve Allah ibarek bi ve rızka inşallah. Memnunum min ande ve Allah yuvafqa ve rızka inşallah. İnşallah. Gördüğünüz gibi ablamız, ebeğimizin evleri icar olduğuna çok zahmet bir şeyde yaşadılar. Kimince bu icara verilir aslan bile rətibləri yoxdur. Buradan xərsiyon insanlarımız əgər həz edirsələr ablamıza, əbimizə yardımçı olsa numaramız ekranda çıxırı. Arıya biz numaralarını veririk sizə. Özünüz amanatınız əlinizdən yetirin. Yəni də ünvanlarını veririk sizə. Özünüz yetirin amanatı. Özünüz gəlin, görün durumlarını necədir. Şimdi də geçəyim bir qısa bir araya. Tekrardan sizlərdən olaq. Ramazan bərəkəti. Şimdi bir kısa bir aradan tekrardan sizlerden geçen ebeğimize bakalım. Son ne demek vardı? المشاهدين راح يشوفوك أهل المساعدة هم ما يقصرون وياكم إذا تريد شيء أو تقول شيء. والله أشكر كل الناس اللي ساعدونا والله يجعلهم بميزانات حسناتهم يا ربي، ونشكر الأخ اللي من كندا العراقي اللي همدز ربي يوفقه ويزيده وإن شاء الله يجعله بميزان حسناته وربي يوفقهم كلهم وكل واحد يفعل خير وين ما كانوا بأي بكان بأي بقعة أرض إن شاء الله يا ربي يزيدهم ويبارك برزقهم ويحفظهم من كل مكروه يا رب. Gördüğünüz gibi sayın seyircilerimiz programımızın sonuna geldik. Aynı vakitte teravih namazımız, azanımızla eşidirik. Ne güzel ki duamız, oruçlarımız hepsi kabul olsun. Aynı vakitte xeyirsevən insanlar bugün bizimle durdular. Ramazan boyunca, 30 gün boyunca bizimle kusur koymadılar. Burada olanlar Iraqlılar, Kerkük'te, aynı vakitte Kanada'da bulunan Iraqlılar, herkes bizimle kusur koymadı. Çok teşekkür ederiz. Bin kat Allah ecrimiz yazsın. Bu hayırlı, bereketli günde bizimle oldunuz. Şimdi de buraya kadar programımızın bugün sonuna geldi. Gələn bölümlərdə bizimlə olun, fərqli bir ailələrdən, fərqli bir bölümdən Allah'a emanət qalın. Yoxsa